Я с соседнего деревни. Как осахкал, приехал договориться, да, если что-нибудь надо, беше лазымды, аппарат, йокса йок. Блядь, деде, девин палтар, малтар. Siz Azerbaycan dilini bilirsiniz ya. Ha. Bunlar bilirler Azerbaycan dilini. Yok. Bu da bilir. Bu yok. Onlar da yok. İki gün bundan evvel siz buradan gedəndə biz de bütün şəraiti yarattık. Vaxt verdik ki öz əmlaklarınızı yığasınız, aparasınız. Onunla beraber size bir daha biz izah elədik ki, eğer kalmak istəyirsinizsə, kalın burada yaşayın. Azerbaycan Respublikasının vatandaşlarının bütün hüquqları size de şamil olacaktır. Siz burada bizim vatandaşımız olarak yaşayacaksınız. Siz bunu bəzi istemediniz ve getdiniz. Ve biz size kömək elədik bütün əmlaklarınızı yığmağa da, maşını da koymağa bəzilərinin. Qadın vardı burada, kişi vardı, onlar da kömək elədi. Əmlaklarını koyduk maşınlara, yola saldı getdik. Bununla beraber o gün de biz size bu şəraiti yarattık ve siz bunu müəyyən hissəsini götürdünüz, apardınız. Lakin indi biz bütün humanitar hüquq qaydalarına uyğun olarak, bütün dünyada qəbul olmuş qaydalara uyğun olarak bunu elədik. Heç bir vətəndaşınıza, burada yaşayan əhalinin heç birinə qarşı nə bir şiddət, nə bir təpki, nə bir təpkilici söz, heç bir şey deyilmədi. Düzdür? Düz. Hamısını hörmətlə biz yola saldıq, bütün qanunlara uyğun olarak, yəni insanlıq xatirinə, azərbaycançılıq xatirinə, biz öz dövlətimizin bütün qanunlarına riayət edirik, dünya qanunlarına riayət edirik. Asma huver özüm astamana, karakamana, ürəm tanıqımızna. Ürəm spenavı manasta aparılıqdır. Bu oğlan? Bu oğlan qoyun quzularının hamısını aparıbdır. Yani biz ona kömək elədik, bütün sürüsünü də oğlu ilə bir yerdə şərait yarattıq, hələ biz müşahiyyət də elədik ki, keçirsin o tərəfə, öz kəndinə aparsınlar. Bu vam sazlar ya, все возможности, правильно? Вы забрали свой скот и овец и увезли туда. Все это, которые вы сказали, я очень благодарен за этого. За этого. Ağabey, stoluna geçin. Ben daha ediyorum yandan. Ben sağ ol. Ben sana kuptu var. Bir tutun içine. Bu ne yaparsın abi? Yeah.